І загалом нашу можливість. Ukrayna prezidenti Volodymyr Zelenski Cenevre danışıqları ilə bağlı önəmli açıqlamalar verib. O, Kiyev, Vaşinqton və Moskva arasında aparılan müzakirələrdə iki ayrı heyətin, yəni hərbi və siyasi qrupların paralel işlədiyini bildirərək prosesin çoxşaxəli xarakter daşıdığını vurğulayıb. Hərbi heyətin əsas diqqəti müharibədən sonra mümkün atəşkəsin monitorinq mexanizmlərinə yönəlib ki, bu da tərəflər arasında müəyyən texniki yaxınlaşmanın mövcudluğuna işarə edir. Prezident siyasi müstəvidə isə vəziyyətin daha mürəkkəb olaraq qaldığını bildirib. Çünki ərazi məsələsində üç tərəfin hər birinin fərqli mövqeyi danışıqların əsas çətinlik nöqtəsini təşkil edir. Zelenskinin sözlərinə görə konstruktiv yanaşma nümayiş etdirilsə də ortaq məxrəcə gəlmək heç də asan deyil. Paralel olaraq Zelenski müharibə dövründə seçkilərin keçirilməsi məsələsinə toxunaraq deyib ki, bunun üçün əsas şərt kimi ən azı 2 aylıq atəşkəs əldə olunmalıdır. Lakin prezident bunun müharibənin bitməsi anlamına gəlmədiyini xüsusi vurğulayıb. Ukrayna prezidenti tərəfdaşlara ünvanladığı mesajda seçkilərin məqsədinin aydın olmasının vacibliyini də qeyd edib. Zelenski həmçinin bildirib ki, sülhə nail olunacağı təqdirdə Birləşmiş Ştatlar tərəfindən irəli sürülə biləcək seçki təşəbbüslərini bloklamayacaq. Ekspertlərin fikrincə həm cəbhə, həm diplomatiya, həm də daxili siyasi müstəvidə gedən proseslər Ukrayna hakimiyyətinin çətin qərarlarla üzləşəcəyini göstərir. Hərbi situasiya ilə diplomatik danışıqlar bir-birinə sıx bağlıdır və bir sahədəki dəyişiklik digərinə dərhal təsir edir. Bununla yanaşı hakimiyyət həm beynəlxalq tərəfdaşların mövqeyini, həm də daxili ictimai rəyi nəzərə almağa məcburdur. Müharibə şəraitində siyasi proseslərin təşkili isə təhlükəsizlik və hüquqi baxımından əlavə çətinliklər yaradır. Bütün bu amillər birlikdə qərar vermə prosesini daha həssas və çox qatlı edir. Zelenskinin səsləndirdiyi fikirlər fonunda əsas məsələ prosesin bundan sonra hansı istiqamətdə inkişaf edəcəyidir. Ekspertlər hesab edirlər ki, Cenevre formatında aparılan danışıqlar diplomatik kanalların açıq qalması baxımından müsbət siqnaldır. Lakin bunun real nəticəyə çevrilməsi tərəflərin xüsusilə ərazi məsələsində kompromisə nə dərəcədə hazır olmasından asılıdır. Çünki Ukrayna, Birləşmiş Ştatlar və Rusiya arasında strateji baxış fərqləri hələ də qalmaqdadır. Düşünülür ki, hərbi heyətlər səviyyəsində atəşkəsin monitorinqi ilə bağlı əldə edilən texniki razılaşmalar gələcək siyasi razılaşma üçün zəmin yarada bilər. Siyasi blokda əsas düyün nöqtəsi ərazi bütövlüyü və təhlükəsizlik təminatlarıdır. Məhz bu səbəbdən yaxın perspektivdə tam miqyaslı sülh sazişindən daha çox mərhələli və şərti atəşkəs ssenarisi daha real görünür. Digər tərəfdən Vaşinqtonun öncə cəbhədə sabitlik, sonra diplomatiya yanaşması prosesin zaman baxımından uzana biləcəyini göstərir. Qərb siyasi analitikləri seçki məsələsinə də ehtiyatla yanaşırlar. Onların qənaətincə 2 aylıq atəşkəs təhlükəsizlik, logistika və hüquqi prosedurları seçkinin keçirilməsinə tam hazır vəziyyətə gətirmək üçün kifayət deyil. Üstəlik müharibə şəraitində seçkilərin legitimliyi və beynəlxalq müşahidə imkanları ayrıca müzakirə mövzusudur. Bilinən budur ki, prosesin taleyi yalnız danışıqlar masasındakı bəyanatlardan deyil, tərəflərin real siyasi iradəsindən və beynəlxalq aktorların koordinasiyasından asılı olacaq. Qarşıdakı dövr həm diplomatik manevrlər, həm də daxili siyasi qərarlar baxımından həlledici mərhələ kimi qiymətləndirilir. Fikrimcə, mərhələli atəşkəs ilk növbədə tərəflər arasında minimal etimad mühiti formalaşdırır və bu siyasi dialoqun intensivləşməsi üçün zəruri şərtdir. Döyüşlərin miqyasının azalması həm təhlükəsizlik risklərini zəiflədir, həm də diplomatik gündəliyin daha konkret və texniki məsələlərə fokuslanmasına imkan yaradır. Yəni, sabitlik yarandıqda seçkilərin təşkili ilə bağlı hüquqi və təşkilati müzakirələr də daha real və praktik çərçivəyə keçə bilər. Volodymyr Zelenskinin açıqlamaları göstərir ki, rəsmi Kiyev həm cəbhədə mövqeyini qorumağa, həm də diplomatik masada manevr imkanlarını saxlamağa çalışır. Buna görə də bir çox məsələnin eyni vaxtda həllini tələb edir. Əgər mərhələli atəşkəs mexanizmi real işlək hala gəlsə, bu yalnız müharibənin gedişatını deyil, siyasi gündəliyin istiqamətini də dəyişə bilər. Əks təqdirdə proses uzandıqca həm daxili, həm də beynəlxalq təzyiqlər daha da güclənəcək.